Etibar necəsən? Axşamı xeyir. Ay, buradayam. Düz baxdı. Necəsən? Neynirsən? Canım başım. Üşü yoxdur. Südür, necəsən? Neynirsən? Salamatçılıq, şükür Allah, şükür. Nüşüz edək yerin məlum, hamamdadır. Çimişir. Həmiş təmizliydə. Sağ ol, südür. Toyunda Allah qoysun. Uşaqlarının toyunda inşallah. Az yaxşı ya. Toyunda nədir? Məndən keçib ücretə. Nə toy? Baxma, sən ikincini, üçüncünü də eləyərsən. Sən də potensialı görürəm, hə? Yaxşı da. Qulağı xoş gəlir əslində. Amma ki, yoxdur, əyibdir. Kim? Suda, bən necəsən, neynirsən? Hə? Canım başım uşaqlardır, necədir, neynirlər? Bağışda da çinmişəm də, başım yaş. Nə var, nə yoxdur? Şükür, aynı şabə, yaxşılıqdır, şükür. Neynirsən? Suyunuz yaxşı gəlir deyəsən. Gez çıxırsan, kayfla çinmirsən, baxma. Oldu Suda abi, mən getdim daha, danışın siz. Hə, get, qaç etibar, söhbətimiz yarımçıq qaldı, onun sonra danışarıq. Oldu, sağ ol. Nə söhbət? Hə, az, eş nə kayfla, baxdı, vəlidən danışdı. İşçi su gücünə gəl, yarım saati diyanmışam hamamda, elə qırılmışda da, Allah bilir, soyuğa çör, istiyə çör, soyuğa çör, hoqqa verdilər orada, hə, Allah bilir, heç bilmədim nə kimdim. Az, yox, nə elə, əsas odur, çimmisən də, həmişə təmizliyində. Ay, qız, şeydir, eşitdən intiqam gilisə gəlmək istəyir, nigar üçün Allah qoysa, hə. O, nə danışırsan, az, nigar üçün gəlirlər nədir? Bu, bu, ətrafı danış görürüm. Ay qız, mənim qızım üçün gəldilər, nəsib üçün, hələ bilməyib, sırazı sənə qızın üçün gəlirlər. Birinci mənim üçün, mənimki üçün gəlirlər, hə. Sonra zəhləm gələk onlarda intiqam gedir, nə onlar, nə o arvadınla. Hə, uşaqlar başa tupo gecin biri, nə iş tapır, nə bir şey, hə. Az cılız oğlan yoxdur, bacı boy, hə. Nə xoş oxşur, hə. Başına da çatmır, hə. Dedim ki, şeydir, gördüm, yazım gəldi. Dedim ki, yox, mənim qızım üçün, yox. Yönləndirdim sizə, Allah qoysa, indi sabah zatda gələrlər inşallah. Az nə danışırsan? Göndərdim sizə nə də, ay qız? Etibar işte ciyərbi söküb dağları sənin. Birincisi, etibar mənə elə şey eləməz, əl qaldırmaz. Sən daha bilmirəm, mənə əl qaldırmaz. Hə, o heç, o başqa söhbət. Yeki arvatanda neçə ilin gəlirsən, mumla ağzıvı, etibara gəlir nəsə deyəsən, bir dənə aç dəmləqinə qoy qabaqlarına, qoy gəlsin, bir iki kəlmə eləsin, görə nə danışır. Suda və əsəbləmi körəm, onu davlənin bilməm neçəyə çıxdı. Bir dənə burdan lopuna qoyuram, meydinə uzadaram sənə yerə. Başa düşürsən, sakit dur, mən danışıram. Gici oğlun qızı, öz qızıma rəva bilmədiyi mənə göndərdisə mənim qızıma. Heyvan köpək oğlun qızı, özə deyir, aç dəmləyinə görə nə danışılır. Nigaran qalmışsan, nə danışılır. Oy, sönün bülü. Burada yaxşı deyibləri, hayasızdan hayavı sağır. Davay, sağ ol. Nə olub, anama, nəyə əsəbləşmişsən? Ged at oda dinən, bundan sonra bu evdə bir küçüyün balası Suda bənin adını çəksə, gör onu deşirəm qıyıqla, yoxsa yox. Suda bənin nə düşəbə? Papa, qaç. Hara? Uşaq geçdi.